Bakıda vətəndaşların neçə illərdir əziyyət çəkdiyi məsələlərdən biri qanunsuz tikilən evlərin sənədləşməsi ilə bağlıdır. Uzun illər davam edən bu problemlə bağlı Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü deputat Vahid Əhmədov redaktor nöqtəcə açıqlama verib. Millət vəkilinin sözlərinə görə bəzi evlər var ki, onlara sənəd verilməyəcək. Sənədsiz evlərlə əlaqədar məsələ dəfələrlə qaldırılıb. Milli Məclisdə biz toxunmuşuq, mətbuatda mütəmadi işlənilir. Bunlarla qədər dövlət başçısının sərəncamı göstəriş olub. Amma mən maraqlanmışam, bu sayədə kifayət qədər işlər görülüb. Belə məlumatlar var ki, o insanların ki evləri hansısa elektrik naqillərinin altındadır, qaz və ya neft boru kəmərinin üzərində yaxınlığındadır, onlara yəqin ki sənəd verilməyəcək. Onlar söküləcək, amma qalanlarının sənədləri veriləcək. Hal-hazırda bu barədə bizdə müəyyən məlumatlar var. Mənə elə gəlir ki, bu ilin axırına bu məsələ öz həllini tapacaq. Çünki bu məsələ məsələyə məsul olan dövlət orqanları bu iş üzərində dövlət başçısının göstərişinə uyğun olaraq işləyirlər. Yəni, faktiki olaraq məsələlər öz həllini tapacaq. Amma müəyyən qədər vaxt lazımdır. Çünki sənədləşmə prosesində araşdırırlar ki, hansılara veriləcək, hansılara verilməyəcək. Millət vəkilinin sözlərinə görə hazırda sənədsiz evlərlə bağlı Bakı Şəhər İcra Hakimiyyətində xüsusi komissiya işləyir. İndi Dövlət Əmlak Məsələləri xidmətində də bu işlə məşğuldurlar. Yəni sənədlər nədir, nə deyil, onlar hamısını qanuna uyğun olaraq tələb edirlər. Amma sənədləşdirmədən imtina da ola bilər. Bunlar o evlərdir ki, boruların, qaz kəmərlərinin üstündə, elektrik naqillərinin altında, dəmir yolunun yaxınlığında ola bilər və s. Belə evlərdə kifayət qədərdir deyə Vahid Əhmədov bildirib.